Ürəklər açılar, baxsan Xəzərə Cahan oxuyacaq bugün Xəzərlər Ürəklər açılar, baxsan Xəzərə Cahan oxuyacaq bugün Xəzərlər Sevirik aləmizin Xəzərimi Ey əzizdə gözəl mehriban qızəl Mehriban qızəl Nəsibin verilişi gör nə gözəldir Burada gözləyirik nəsib gələcəkdir Nəsibin verilişi gör nə gözəldir Burada gözləyirik nəsib gələcəkdir Sevinik aləmizin xəzərini bir Ey əzizdə gözəl mehriban xəzər Bir gözəlliyi ondu, doqquzu dondu. Verilişlər çoxdu, nəsib olsadan yoxdu. Biz Azərbaycanın yeganə iki mərtəbəli şousu olaraq saat 22:00-da ailənizin və ailəmizin bir ünvanı Xəzər televiziyasından hər birinizi salamlayırıq. Axşamınız xeyir olsun, əziz tamaşaçılar, bizi izləyənlər. Biz başladıq. Dostum bugün gəlib ha. Eşq olsun. Biz başlayırıq, nə başlayırıq? Bu axşam sizə əsl konsert abu havalı bir nəsib olsa təqdim edəcəyik. Təbii ki, Cahan qrupu bizimlədir. Salamlayıram bir daha. Və peşəkar musiqiçilər bu axşam hər iki tərəfdə peşəkarlara əyləşib. Amma əsas uzun illərdir ki, böyük səhnələrdə sizin özəl günlərinizdə Hər zaman sizi sevindirən, üçü bir-birinə bir vəhdət, bir tandem təşkil edən bir qrup, artıq anonslardan bildiyiniz kimi dostlarımız və öz adlarını brendləşdirib sizi sevindirən dostlarımız gəlir. Gəlirlər ki, bu axşamınızı daha musiqili, daha rəngarəng etsinlər. Nəsib oldu onlar da nəsib olsaya gəldilər. Üç cəngavər, sənətinə, özünə güvənən üç dostumuz. Şeron qrupu gəlir dostlar. Şeron, xoş gəlib. Sen mi günahkarsan?
düştüydü gel. Onu da bilmedik ne sen beni ne ben seni. Bravo. Via Sharon, vokal instrumental ansamblu. Hoş geldiniz. Ayak üstü dayanmak istiyorsunuz. Yoksa eyleşme, eyleşin. Aziz dostlarımız, Ülvü, Zaur, Melik. Necə siz dostlar? Çok sağ olun, teşekkür ederim. Hoş gelmişsiniz. Biz sizi salamlayırıq. Var olasın. Böyle ürəkdən salamlayırıq. Değerli musiqiçilerimizi, güzel grupumuzu salamlayırıq. Değerli kardeşlerimizdi. Artık neçə ildir biz birbirimizle münasibətdə gözəlik. Həmişə də uzun ömürlü olsun inşallah. Və sizə dərin təşəkkürümüzü bildiririk ki, nəsib oldu ki, inşallah sizin verilişinizdə. Yəni biz missiyamız odur ki, bizim tamaşaçılar, bizi izləyənlər yorğun günün sonunda artıq o yatmamışdan öncə pozitiv əhval-ruhiyyə ilə və keyfiyyətli musiqi ilə yuxu daha da şirin olsun. Biz bu niyyətlə hər gün, həftə içi 5 gün sizin görüşünüzə gəlirik və bu axşam da Sharon qrupu, Sharon ansamblı söz verirəm ki, canlı ifalarla sizin axşamınızı bayram təntənəsinə çevirəcəklər. Çünki özlərinə, sənətlərinə güvənən 3 cəngavər, 3 muşkütör, D'Artagnan da orada əlində saz. Gələcəm birazdan, Tərlan, gələcəm. Dostları salamlayıram. Uzun illərin dəyərli musiqiçiləri var olasınız. Alqışlayaq, gəlin onlar da. Zav, sən Məlikin yanında otur da, arada mən gələcəm, bax sənin yeri və zəhmət olmasa. Yaxşı, mən gözlərim. Çünki Sharon qrupunun indi yaradıcılığı göz önündədir, amma bunlar bilirsiniz, əziz tamaşaçılar. Baxırsan ki, Kiyevə gediblər, deyirlər ki, Turskavetskə gedirik, biz istirahətə gedirik, amma Kiyevə gedirlər. Gedin, gedməyinə, bəs niyə tək gedirsiniz? Demirsiniz ki, dostlar var, yəni bir dəvət eləyək bizim... Biz də bəlkə pensiyoner kimi gedib o Turskavetskdə keçib oturuyada. Siz zaman adamlarsınız, biz pensiyoner bizim. Necədir işlər? Məlik, sən necəsən? Maşallah. Allaha şükür. Maşallah, hər zamanki kimi formadasan. Ülvi də formadadır. Zaur da ki, maşallah, Türk aktyorları kimi. Allah. Deməli, efirdən öncə, əziz tamaşaçılar, danışırıq, çay içdik filan. Dedim ki, Ülvi, nə yeniliklərdən var? Söylə. Deyir, bugün deyir, yeniliyi odur ki, evdə kombi xarab olmuşdu, onu düzəltdirmişəm. Dedim, əlap yaxşı, arzu edirəm ki, xarab olan yalnız, məhv olan yalnız belə bu maddi nəsə olsun, kombilər, o düzələn nəsə xarab olsun. Amma sizin sənətiniz, sizin uzun illərdir ki, artıq neçə ildir? Ümumilikdə 15 il. Məlik? 12 il. Yox, sənin... Mən 96-cı ilə gedəcəm. Sharonda 13 il. Amma belə çox. Neçə? 94-dən 95. Yadıma gəlir o vaxtı biz çox uşağı, balaca uşaqları. Məlik. Həmişə kimsə gələndə dostlardan söyləyirəm. Əslində Məlikin 96-cı ildə elə bir hiti var idi ki, bütün hamının dillər əzbəri olmuşdu. İrəliyən dəqiqələrdə söyləyəcəm onu. Ülvi, sənin yəni ifaçı kimi neçə ildi? Fəaliyyət kimi uşaqlıqdan oxuyuram. Yəni 94-cü ildə. Uşaqlıqdan bələyi açırdılar. Biz ocağın tüstüsü idik biz. Yox, 94-cü ildən oxuyuram. Sonra müəyyən vaxt keçdi ki, mutasiya dövrü oldu da, səs dəyişmə oldu. Sonra mutasiya dövrü, əziz tamaşaçılar, indi bilməyənlər üçün söyləyirəm ki, ifaçılarda elə bir dövrdür ki, dördüncü qulaq çıxır, quyruqları çıxır, altıncı parmaq çıxır və səsdə dəyişikliklər olur. O vaxtı gözləmək lazımdır ki, səsi qorumaq lazımdır. Amma mən Sharonda nəyi sevirəm? İndi üzvlər müəyyən vaxtı dəyişə bilərlər. Amma o üçlük hər zaman bir-birini tamamlayır. Bu tamamlama... Təbii ki, peşəkarlıqdan da irəli gəlməlidir, səhnəyə, sənətə olan sevgidən də irəli gəlməlidir və təbii ki, xasiyyətdən, mən inandırım sizi, bu insanlar, musiqiçilər də həmçinin, yəni ifaçılar var ki, başqalarının işindən, haradasa oturanda bir tədbirdir, bayram konsertidir, nəsə, başqalarının söhbətini, bunların işi ancaq özlərindəndir, yaradıcılıqlarındandır. Yəni, öz mahnıları, öz məşqləri və planları ki, məhərrəmlikdə, orucluqda neyin yiyək, hara gedək, harada bir müalicə alaq, bir böyrəyimizdəki daşlar düşsün, nə bilim.
Valla sən doğrudan sənətkarı çox istəyirik. Sən də öz sənətinin peşəkarısan. Artıq bu belə deyək də bu bir möhür olaraq mən bunu deyə bilərəm ki, mən demirəm, yəni bu hamıya bəllidir. Ona görə də həmişə biz səni görəndə istər məclislərdə olsun, istər hansı bir tədbirlərdə olsun, yəni çox sevinirik. Var ol, qarşılıqlıdır, amma istərdim ki, indi sizi sevənlər daha da çox sevinsin. Mən söylədim ki, Şırın ansamblı buradadır. Tərlan orada nə edir bilmirəm, yəni bir dənə sən, bir dənə sənsən də, yəni köklüyər, hazırlaşan. Vaxt itirməyək dostlar. Şırın vokal instrumental ansamblı, gözəl musiqiçilər və Şırın qrupu buyursunlar. Canlı ifalarla, nəsib olsa fərqi ilə biz davam edirik və mütləq ifadan sonra maraqlı məlumatlarım olacaq və Məlikin 96-cı ildə nə etdiklərini söyləyəcəm. Buyursun Şırın qrupu. Sevdalı buluzlar enecek, gözlerim yollara boylanacak.
sevdalı oğuzlar enecek, gözlerin yolları boylanacak. Bəxtimize sevdalı oğuzlar enecek, gözlerin yolları boylanacak. İlk defa sahilde gördüm onu ben, gizli bir üşütme geçti gelimden. İlk defa sahilde Bravo, Sharon. Teşekkürler Sharon grubu, Sharon ansambli. Var olasınız ve onu da vurguluyum ki, nəsib olsa layihəsinin sponsoru Xətai Estetik Klinikasıdır dostlar. Qəmər, xahiş edirəm məni göstər. Çox xahiş edirəm. Göstər məni. Xətai Estetik Klinikasında ən keyfiyyətli saç əkimi. Bax, üç müşkitorun tərlanı var. D'Artagnan. Bu insan çox gözəl musiqiçidir, simli alətlərdə ifa edir. Çox gözəl insandır, dostdur, amma... Neynək, hər gözəlin bir eybi var deyiblər. Tərlan, sənə... Yox, indi arıqlamaq yeri gəlmişkən. Xətai Estetik Klinikasında səni qəşək arıqlada bilərlər. Bir dənə kupon duyanda yəni heç bir problem yoxdur. Səhər gedək ora, qəşək başıva elə tükəkəcəklər ki, sən bax bizən necə, bax, olacaqsan Zakir. Ba. Olacaqsan Zakir, başıva bir dənə flakon lakı boşaldıb gələcəksən efirə. İndi bir dənə təsəvvür edin Zakirin saçı tərlanda. Bay. Qəmər, verə bilərsən bizim rolikimizi Xətai Estetik Klinikasında. Bəylər, əgər saç probleminiz varsa, mütləq ən keyfiyyətli saç əkimi təbii ki, peşəkar həkimlərə etibar olunmalıdır. Ən münasib qiymətə tutarlı saç əkdirmək lazımdır. Xanımlar, gözəlliyinizi, təbii ki, estetik gözəlliyinizi, əməliyyatları Xətai Estetik Klinikasına həvalə edin. 2007-ci ildən fəaliyyət göstərir. Bütün sahələr var orada. Tibbi və lazer kosmetologiyası, saç əkimi, plastik, estetik, rekonstruktiv cərrahiyyə, dermatologiya, lazer epilyasiyası, dietologiya, bədən quruluşunun aparatla korreksiyası, kliniki şöbə və digər şöbələr, klinikada gözəlliyinizlə bağlı bütün suallara müsbət cavab tapacaqsınız. Xətai Estetik Klinikasının əlaqə nömrələri 050-245-8504, 012-490-83-61. Xətai metrosunun arxasında Süleyman Vəzirov 11-2, estetika.az və xek.az ünvanları. Təşəkkürlər, sponsorumuz Xətai Estetik Klinikası. Və növbəti sponsorumuz Karaca. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyonda sərhəd tanımayan Karaca daha bir yeniliyə imza attı. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Karaca mağazalarında. Mirvari insan orqanizmi üçün sağlıqlı, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvaridən hazırlanmış 86 parça 12 nəfərlik yemək dəsti, 84 parça 12 nəfərlik qaşıq bıçaq çəngəl dəstini alın, 7 parça qranit qazan dəsti və 34 parça 6 nəfərlik çay dəsti hədiyyəniz olsun. Karaca. Paylaşacağımız çox şey var. Təşəkkürlər sponsorlarımıza. Və təbii ki, saç əkdirəndən sonra nə edirsiniz? Gedirsiniz, Made in Azərbaycan söyləyən bir dünya brendi var. Azərbaycanımızın brendidir. Dünyada bizi layiqincə təmsil edə bilər. Emiland. Emiland, yalnız Emiland.
Hikmət Hüseynov, təşəkkürlər. Asif, salamlar. Və bilirəm ki, Şeron qrupu da Emiland'dan faydalanır möhtəbər tədbirlərdə, konsert proqramlarında filan. Gedin, sizin də Emiland'dan bir dəst libasınız olmalıdır, bəylər, bir kostyumunuz olmalıdır. Sonra nə edirsiniz? Gedirsiniz Master Tural'ın yanına. Mənim saç kəsimim, saç düzümlərim hər zaman Trend Studio və Master Tural'a həvalə edirəm. Instagram səhifələri var sadalaqlıqlarımın. Və ondan sonra da Edelweiss. Biz yalnız və yalnız gül çələnglərimizi, ümumiyyətlə, bəzəklə bağlı, gül çiçəklə bağlı nə işimiz varsa, yalnız və yalnız Edelweiss'ə həvalə edirik. Təşəkkürlər Edelweiss, təşəkkürlər dostlarımız. Strafor kəsim Nahid. İstənilən tədbirinizi maraqlı dekorlarla bəzəyəcək və bizim Xəzər TV-nin rəsmi fotoqrafı sizin istənilən bir gününüzü, tədbirinizi, bayramınızı tarixə həkk edəcək peşəkar insan İska Alxat İsmailov. İska, çək qardaş, çəkdir. Sağ ol. 055-898-98-79 Nesib Alxat olsa səhifəmiz var, Instagram səhifəmiz. Oradan kimi görmək istəyirsiniz yaza bilərsiniz dostlar və İSKA admin də orada, Xəzər TV official bütün yenilikləri bu Instagram səhifəsindən əldə edin və Cahan qrupu təşəkkürlər bizləndilər dostlar. Cahan qrupu və biz keçid alırıq nəyə? Reklamlardan sonra davam edəcək dostlar. Sən, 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 Xəzər, mənim ürəyim də sən, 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 Xəzər, mənim ürəyim də sən.
düzüm bəhtəvər Evimizdən bir çıxardı hər səhər Yollar baxır deyə düzüm bəhtəvər Bravo! Şeron, təşəkkürlər, Şeron qrupu. Dəyərli musiqiçilər var olasınız. Bax, belə keyfiyyətli konsert proqramı, yəni belə pozitiv əhval-ruhiyyə biz çalışırıq ki, tez-tez sizə təqdim edək. Amma əslində belə canlı ifalar da Siz bir-birinizdən ayrı otura bilmirsiniz. Burada nəsib. Bura biraz hündürdü, burada rahat burada biz nə tərsimizdə yerimiz. Burada deyil. Bu şəxsi mənim öz şəxsi divanımdır qardaş. Ona görə biz oturmuruq da orada. Həm də oradan həm aşağı onu öyrə belə. Oradan. Həm də oradan yerimiz. Aşıq Əli oturmuşdu burada ona görə. Mən də deyirəm nəyə görə. Aşıq Əli oturmuşdu. Əslində təbii ki, ülvi məşqlər məlik tez-tez olur da, yəqin. Yox, vallahi. Məşqlər olmur. Əslində bu el şənlikləri elə mini konsert proqramıdır da. Düzdür, amma yəni də məşqin də öz yeri var. Məşq çox vacib bir şeydir. Biz biraz ona tənbəllik eləyirik. Tənbəllik eləmişik amma ki inşallah yaxın vaxtlarda yenə də məşq eləyəcəyik. Başlayacağıq. Məşqi elə idman. O kişi sözü filmindədir. Alasa qızı məşqi elə idman. Məşq əslində biraz insan rahatlaşır belə. Hə. Bilirsən, bu sanatoriyalara gedəndən sonra ümumiyyətlə insan çox rahat olur. Yəni, həm canı rahatlayır, həm mənəvi cəhətdən əsəbləri olmur. Ona görə ruh yüksəlir. Valla, mənim heç xoşuma gəlmədi ora. Niyə? O sulardan içdi sən, uşaqlar. Elə içdi hərdən. Kim nədən müalicə aldı? Əgər belə cəsarətlisinizsə, söyləyin. Kim nədən müalicə alır? Valla, əslində müalicə niyyətində gedmişdi. Mən otaqda seriala baxmışam bütün o günləri. Hansısa kara sevda. Yox, cehizsiz gəlinlərə baxıb. Məlik cehizsiz gəlinlərə baxıb ağlayıb ki, bunların niyə cehizi yoxdur. Bəs Zaur, sən nə müalicə salmışsan? Valla, girdi nə bilmək, o vannalar da. Zaur, sən subaysan yoxsa? Yox, mən evliyəm. Üç evli dostumuz. Nə bilim valla, belə... Yaxşı bal aldıq oradan. Bal? Ülvi, baxma, sən nədən müalicə alarsan, qardaş, sən dinlə. Valla, mənim problemim başdadır biraz. Yəni, pis çıxmasını, yəni baş ağrılarıdır. Bir də görürsünüz, Ülvidə belə bir xasiyyət var. O qədər problem şiddətlənmişdi ki, oxuduğu yerdə mikrofonu yerə atırdı, musiqçilərə atırdı. Yəni, ona görə məsləhət verdilər ki, ay Ülvi, get bir başından müalicə al da, qardaş. Biraz baş ağrıları məndə. Oradan spazmalar var. Səs, bu da ki, hə də təbii ki, bu səs. Əslində, relax lazımdır. Hər bir insana relax lazımdır. Və, Ülvi, sizin ən birinci oxuduğunuz mahnı, mən yadımdadır ki, eksklüziv olaraq biz 100.5 FM-də təqdim etdik və sonra bizim dinləyicilər yalnız və yalnız Xəzər FM-də, 100.5 FM-də və Araz FM-də eşitdilər. Mahnı müəllifi biz özümüz ya. Sözləri də musiqisi də. Sözləri də musiqisi də. Musiqisi də özümüz. İndi müəllifdən danışdıq. Məlik, sən 96-cı ildəki mahnı da sənin mahnın olub, yoxsa müəllifi kimi olub? Mənim olmayıb, müəllifi mən deyiləm. Amma ki, birinci dəfə mən oxudum. Deməli, hansı mahnıdır? 96-cı ildə belə bir mahnı var idi. Düz biz gedirik 21 il bundan öncəyə. Həmin gün anadan olan, həmin il anadan olan uşaqlar indi bəlkə də evləniblər. Məlik, birinci dəfə hansı mahnı ilə partladıb? Bəlkə qısa oxuyasan onunla. Çox xahiş eləyirəm. Məlik. Qısa olaraq zəhmət olmasa, Məlik oxusun, ancaq Məlik. Baxın, hansı mahnıdır, dostlar. Hə, buyur, buyur. Sən sabitlə, qızım 17-də, dal qapını yaşdılar, qız götürüb başdılar. Sən sabitlə,
96-cı ildə bu mahnı patlayan ərəfədə Məlik ifaçısı onun Məlik idi. Və gör necə ifa elədi ki, klarnet əldən düşdü. Klarnet yerə yıxıldı, göz nəzərdən uzaq olasan. O mahnını biz yenidən aranjman eləmişik. Və ona gətirirdim söhbəti. Tamam, başqa bir versiyada. Çox gözəl bir bizim nə vaxtda inşallah. İnşallah yəqin ki bu ayın hazırdır. Biraz... Aranjman da hazırdır. Bizim vaxt olmadı eləmədi. Amma ki hazırdı mahnı. Bu gün yəni gətirə bilməzdim. Bu gün oxumamışıq, hələ oxumamışıq. Günlər birini oxuduq da su üçün təzəsi. Onda bizim inşallah aranjmançımız Emil Həşimov onu eləyib. Ümumiyyətlə bizim bütün mahnılarımızı Sarı Köynək, Saadət, Esmira bütün mahnılarımızı Emil Həşimov sağ olsun adam və dəstədə çalışan gözəl sənətkarlarımız orada ifa eləyiblər. İnşallah bu ayın axırı üçün Allah qoysa bu ayda o mahnı işığınızı görəcək. İnşallah. Gözləyirik radiolarda. Və elə mahnıdan danışdıqsa növbəti mahnı hansı olacaq? Vallahi Sarı Köynək olacaqmı bu gün? O da olacaq. Bəlkə Sarı Köynək olsun. Olsun. Mən əslində çox sevirəm. Sevilən xalq mahnılarını, uzun illər bundan öncə dəbdə olan mahnıları yenidən yeni aranjmanda, yeni nəfəsdə peşəkarlar təqdim edəndə. Bu elə bil ki, mahnının ömrünü uzadır, keyfiyyətlə, sağlam formada uzadır. Var olasınız, Sarı Köynək səslənsin və bütün sarı rəngi xoşlayan insanlar üçün. Buyurun. Bala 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 b
Bravo, bravo Şeron və çox gözəl, əhval ruhiyyəli, əminəm ki, bizi izləyən dəyərli tamaşaçılar da evdə və yaxud da işdə olanlar varsa, harda olmaqlarından asılı olmayaraq, bəlkə kimsə doğum gününü qeyd edir, kimsə sadəcə yığıncaqdadır, baxıb zövq alırlar, çünki gözəl ifalar musiqiçilər tərəfindən və bizim Şeron qrupu. Mənə maraqlıdır, Röyənlə olan duetdən sonra Şeron qrupunun dueti yox, olmayıb. Olmayıb. Niyə? Olmayıb. Elə bir mahnı olmayıb ki, nəsə ehtiyac olsun. Yəni fikirləşməmiş, fikirləşmişik ki... Xanımlardan, Azərbaycan şov biznesindən, xanımlardan kimlə duet oxumaq istəyərdiniz? Valla Röyənlə oxumuşuq, elə istəyirdik Röyənlə oxuyaq. O vaxtı mahnı da elə bir mahnı gəldi, çıxdı ki ərsəyə. O mahnını da özümüz biraz mahnıda... İntizar, deməli, gitara ilə bir vaxt studiyada oturmuşduq, elə belə gəzişdi, elə biraz, necə deyərlər, yavaş-yavaş başladıq o mahnını, elə birdən-birə də ağlımıza gəldi ki, Röyə xanıma xahiş eləyək, gəlsin, qulaq assın və bəyənsə bir yerdə oxu. Elə-elə də oldu, Röyə xanım gəldi, qulaq astı, bəyəndi o da. Bəlkə Röyə ilə bir dənə də duet oxumaq istərdiniz. Olar, mahnı gərək. Buradan ismarıc göndəririk. Olar, gərək, yəni elə bir mahnı olsun. Keçən dəfə mahnını siz vermişsiniz də. Səs yox. Bu dəfə o mahnı. Röyə, bu dəfə Şeron qrupu səndən mahnı gözləyir, təklif gözləyir. Yəni, mən vasitəmlə də əlaqə saxlaya bilərsən, mən razı salaram dostları. Təbii ki, bəs kimlə istərdiniz oxumaq? Ürəyinizdə, məsələn, bəlkə biz qız qrupları kim var bizdə, dostlar? Hə, məsələn, bəlkə Viagra qrupundan, məsələn, onlar da Ukrayna əsillidirlər. Hə, məsələn, o yaxşı olardı. Viagra vokal instrumental ansamblı, yəni belə də doğmalıq olsun da, nəsə bir doğmalıq olsun. Hə, olarmı elə bir... Olmaz. Yox, onlardan ancaq biz Ukraynada, Truskaveskdə bir yerdə su içə bilərik. Biz sizdən hər zaman yeniliklər gözləyirik, təbii ki. Nəsə, bu klipdən danışmaq istəmirəm. Ümumiyyətlə, son vaxtlar, bu son illər klip bazarı, klip çəkən rejissorlar... Dəbdə deyil. Bilmirəm, bu Instagram, WhatsApp filan, bu sosial şəbəkələr şəkillərdən yığılır. Şəkil elə bəs eləyir. Hamı oradadır. Amma bizə... Üçünüz də varsınız da Instagramda. Hə, var. Amma mən yox, amma Məlik yoxdur. Amma bizə ümumiyyətlə klip lazımdır. Çünki Zaur bizlə 4 ildir bizlə. Artıq 4 ildir bizləndir. Zaurla bizim klipimiz yoxdur.
Aa, klip yoxdur bir yerdə. Klip yoxdur. Yox, özür istəyirəm. Məlik yoxdur Instagramda. Instagramda, hə, Məlik adınla yoxdur da Instagramda. Məlik adından yoxdur. Məlik Max adı ilə girir. Mr. Incognito. Max. Yo, Zaur var. Orada ləqəbi var. Max. Sən neçə izləyicin var sənin Instagramda? Məndə az, mən şəkil ki mən az qoyuram. Ona görə bağlıdır profilin. 10 minə yaxındır var. 10 min az deyil ki belə. Yo, Şeron olaraq bizim 2-3 səhifəmiz var. Elə belə deyildi, ana səhifədə bir 50 bin izləyicimiz ana var. Ana səhifəyə Tərlan baxır. Bəs ata səhifəyə kim baxır? Ata səhifəyə Zaur. Ata səhifə mən deyildim. Ana səhifədə toylar filan yazılır, ata səhifədə nə yazılır? Hələ biz elə şəkillərdən veririk də, gedir yavaş-yavaş. Dostlar, mən arzu edirəm ki, bizim ifaçılar, keyfiyyətli məhsul təqdim edən dostlarımız elə olsun ki, o klip üçündə müəyyən vəsait ayıra bilsinlər. Məsələn, 20 min, 30 min tək, məsələn, Ukrayna istirahətə yox, yəni kurortlara yox, klip çəkdirməyə də getsinlər. Orada da maraqlı bir, özünüz bilirsiniz, orada mənzərələr, peşəkar komandalar var. Amma özümüzdə rejissorlar təbii ki, maraqlı ideyalar təqdim etsələr, daha gözəl olardı. Yəni, sizə arzu edirəm ki, hər zaman ehtiyaclarınızı ödəmək iqtidarında olasınız, yaradıcılıq baxımından. Klip, bəlkə də bir konsert proqramı, məsələn, hansısa bir maraqlı improvizasiyalı, nəsə yeniliklə bağlı, bilirəm ki, bu var ürəkdə. Amma sadəcə olaraq bir kənara çəkilib deyirsiniz ki, biz öz işimizi görürük, biz öz işimizi görək, öz yaradıcılığımızla məşğul olaq, bəlkə də müəyyən bir dəstək olsa, təşkilatçılar olsa ki, gəlin bəlkə Şeron qrupunla kiminsə birgə konsertini edək. Təkliflər gəlsə Şeron qrupunun öz konsertində. Yəni bu qrup yaranan gündən hələ bir dəfə də olsun ki, yəni konsertimiz olmuyor. Ülvi, bəlkə özünüz istəsəz birləşib edirik. İstəyərik. Yəni ona vaxt lazımdır. Ona məşqlər lazımdır, maliyyə lazımdır. Vəsait lazımdır. Böyük. Maliyyə bax bir dənə, saçına bax, saç düzümünə. Maliyyə Məlikdə. Aç da dollar paçqalarının üstündən biraz. Yo, zarafat bir yana. Dostlar, oradan biraz çətin də o işlər. İstəyərdik cəhd eləyək, amma ki, köməksiz mümkün olan. İnşallah o dəstək, o kömək olsun və sizə hər zaman mahnı ifa edən, maraqlı layihələr, hit mahnılar ifa edən görmək istəyirik. Bizim informasiya dəstəkçimiz primetime.az saytına təşəkkürlərimizi bildiririk. Şeron qrupu, Şeron ansamblı, Cahan qrupu, çox sağ olun dostlar, var olasınız. Bu bir saatı bizimlə keçirdiniz, əziz tamaşaçılar. Ənənəvi olaraq həftə içi 5 gün, axşam saat 10-dan 11-ə kimi bizim vaxtdır. Keyfiyyət və pozitiv əhval-ruhiyyə sizə təqdim edirik. Və axarıncı ifa bir daha Məlik, Zaur, Ülvi, təşəkkürlər sizə dostlar. Biz sizə dərin təşəkkürümüzü bildiririk dəvətinizə görə və bayaq qeyd elədiyiniz ki, yəni heç bir şeyə çətinliyimiz olmasın. Heç bir şeyə çətinliyimiz olmasın, ehtiyacımız olmasın. Məsum müəllimin, Məsum İbrahimovun bir gözəl sözü var ki, ehtiyac ancaq musiqi olsun. Məsum müəllimi də salamlayırıq və sizinlə sağollaşırıq əziz tamaşaçılar. Gecəniz xeyrə qalsın, gözəl bir ifa ilə yekunlaşdırırıq. Sağ olun. Kaşların hila, havuzunda hal, körpə bir mara. Kaşların hila, havuzunda hal, körpə bir maray qadası. Leblərin şəkər, olmasa əgər. Leblərin şəkər, olmasa əgər. Hilazın şəkər. Hadi olsun.